Salam aleyküm dostlar, hər vaxtınız xeyir olsun. Bugün yeni bir videoda sizlerin karşısındayım. Dostlar, başdan da bəlli olduğu kimi bugün izleyicilerimden gələn suallara cevap verməyə çalışacağım. Bu sualların bir çoxu TikTok'dan gəlib. Əgər məni TikTok'dan takip etmək istəsəniz, linki açıqlamadan da qoyacağım. YouTube video atmamışdan qabaq orada videonun ön planlarını atıram. Nəsə dostlar, söhbəti çox uzatmadan ilk sualımıza keçmək istəyirəm. Belə videoların gəlməyini istərsinizsə, video bəyənib, kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Belə isə keçək ilk sualımıza. Dostumuz yazıb ki, bəs qaqa, bir zəhmət ev şəraitində necə qol əzələmi böyüdə bilərəm? İlk öncə sənə bunu məsləhət vermək istəyirəm ki, çalış diamond'ı etməyi bacar. Diamond'da əli yaxın qoyaraq jimi etməyə deyilir. Bunu edə bilsən, əgər sənin qolunda irəlilik çox olacaq və bir də solu ikisini də yan-bayan qoyaraq da paralel qol edə bilərsən. Bu hərəkətlər əsasən sənin arxa qol əzələni inkişaf etdirəcək, trisepsini inkişaf etdirəcək. Bu da sənin qolunu şəkildə göstərməyə çalışacaq. Arxa qol əzələsi qolun %60 hissəsini təşkil edir. Bu da o deməkdir ki, sən çalış arxa qol əzələnə çox məşq etməyi bacar. Ön qol məşqi də belə edə bilərsən ki, çalış bir dənə evində jüqut olsun. Bu da bütün idman dükkanlarında satılır. Haradasa metrəsi 1 manat, 3 manat arası bilən dəyişər. Dəliləsən, həm ön qolunu, həm də arxa qolunu heç bir trenaj ozanına gelmədən inkişaf etdirə bilərsən. Ev şəraitində qol məşqi videoları hazırlamışam. Yəni sağda yuxarıda çıxan linkindən də ətraflı şəkildə baxa bilərsən. Dostumuz da yazıb ki, bəs qaqa 110 kiloyam. Necə sağlam şəkildə arıqlaya bilərəm? Əvvəla çalış sənə lazım olmayan, sənin həyatına ziyan vuran qidaları həyatından çıxarmalısan. Üçlərin sözü olmasın, abur-cuburları həyatından çıxarmalısın. Koladır, bizondur, cipsidir, yəni bu tip qidaları həyatından çıxar. Sonra şirniyyatı, vabşi şirinin özü, yəni pəsoxdur, qənddir, bunlar çox istifadə eləmək. Əgər şəkərsiz həyatını davam etdirə bilmirsənsə, gün ərzində 40 gram civarında qəbul et. Çörəyi həyatından çıxarmalısan, qara çörəkdən istifadə etməlisən. Bir də ki, sənə güclü kardiyo lazımdır. Bir də çalış, sən birinci qayda olaraq səhər-səhər duranda ilk öncə ac qarına su iç. Yəni, axşam bir də yatanda su iç ki, sənin həzm prosesini güclənsin. Bir də ki, çalış səhər-səhər durdun, pomidor xiyardan ye, sonra günorta, göyərti yumurtası kimi belə qidalardan çox istifadə elə. Əgər sən istəsən, qarşına məqsəd qoysan, inşallah tez bir zamanda arıqlayacaqsan. Bəli, bir dostumuz da yazıb ki, kökəlmək üçün nə etməliyəm? İlk öncə sən kökəlmək üçün çalış ət yeməklərindən, balıqdır, yəni bu tip yeməklərdən, qidalardan istifadə elə. Əgər bunlara imkan çatmırsa, vərməşildir, sonra bulqurdur, yəni bu tip yeməklərdən istifadə edə bilərsən. Sonra kəsmikdir, çalış həmişə yeməyin böyründə, yəni kəsmik ye, kəsmiyin tərkibində kalori çoxdur. Bir də gün ərzində çalış 5 dəfə yemək ye. Buna bak dövrü deyirlər. Yəni sən çalış bak dövrünə gir, gün ərzində 5 dəfə yemək ye və bu şəkildə sən özün kökələ biləcəksən. Bəli dostlar, bir dostumuz da yazıb ki, bəs qaqa tonik edə bilmirəm, necə edim? Tonik edə bilmənin üçün bir video paylaşmışam. Dağlı yuxarıda link çıxacaq, oradan da baxa bilərsən. Amma qısa fraqman kimi danışmaq istəyirəm ki, əgər tonik edə bilmirsənsə, çalış ayağının altına kömək üçün stol qoy və stoldan tullanaraq turnikdən ən azı sallar. Bir çox insan deyir ki, bəs turnik əsasən vərdişdir, vərdiş əsasında eylənir. Yəni, bu fikirlə mən razı deyiləm. Çünki sənin bir şey ki, kürək əzələn, sonra çin əzələndir, yəni bunlar zəifdirsə, sən necə turnik edə bilərsən ki? Ona görə çalış turnikdən birinci sallaş, bu şəkildə bir dəqiqə ərzində sallaş ki, sənin kürək əzələndi, çin əzələndi, heç olmasa güc gəlsin. Jüqutla da eləyə bilərsən, heç nə kömək olmadan bir dənə tonik övələ və belə-belə sayını artıraraq görəcəksən ki, 10 dənə tonik edə bilirsən. Bir dostumuz da yazıb ki, bəs qaqa tonik çiyin əzələsinə xeyri var. Bəli, tonikin çiyin əzələsinə xeyri çoxdur. Tək çiyin əzələsinə yox, tonikin bir çox əzələyə xeyri var. Kürəkdir, çiyindir, hətta bisepsin özünə də xeyri var. Siz turniki həftədə 4 dəfə eləsəsiz, yəni siz turniklə də gözəl bədən çıxarda bilərsiniz. Bir dostumuz da yazıb ki, bəs qaqa jüqutla evdə bədən çıxarda bilərik. Bəli, jüqutla telə demək olar ki, kanalımda çox elə jüqutlandı. Bir dənə jüqutla sən çiyin əzələni də çıxarda bilərsən, bisepsini də çıxarda bilərsən, kürək əzələni də çıxarda bilərsən, yəni istəsən kanalımda da baxa bilərsən, yəni buna aid çox videolar paylaşmışam. Bu dostumuz da yazıb ki, bəs qaqa məhkdən sonra yumurta içmək olarmı? Çalış qaqa yumurtanı içmək bişirib ye, çünki onu içərək qəbul edəndə bədəndə həzm olmur, yəni belə deyim də yoxa çıxır. Ona görə də çalış yumurtanı bişirəyə qəbul et. Bu qardaşımıza yazıb ki, 17-də ilişib qaldıram, yəni 20-yə kimi qaldıra bilmirəm. Necə edim ki, 20-yə kimi tonik edə biləyim. Sən çalış qaqa
17'ye kadar tunik ettin, 17'den sonra hazır böyrünə yuqut koy ki, yəni tunikə yuqut bağla ki, 17'den sonra dirənirsən də ayağını yuquta tez keçir və tunik etməyə başla. Əgər yuqutun yoxdursa 17'ye kadar tunik et, sonra 10 saniyə kimi fasilə ver, təzdən çıx 2 dənə 3 dənə tunik et. Yəni bu şəkildə də artıra bilərsiniz. Belə də suallarımız qutardı. Əgər sizin də idmanla bağlı sualınız olarsa, mənim Instagram bölməsində bildirə bilərsiniz. Belə videoların gəlməyini istərsinizsə, video bəyənib kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Yəni videolarda görüşənə qədər.